Eğer bütün beşeriyet edüvvi canım ola, ürek sügut eləməz aldığı mətanətdən. Ricav-ı xöfvə məkan vermərəm gər alimlər min ildə vəz edələr dəhşəti qiyamətdən. Pələnglər tuta dövrüm çəkinmərəm əsla. Və ya ki vəd edələr dövləti cəhanı mənə ki bir kəsə baş əyib İczimi bəyan eyleyim, əyilmərəm nə ki yer versələr səmanı mənə. Yanımda gərdura cəllad əlində şəmşiri ölüm gücü ilə mənə hökm edə olum təslim. Əyilmərəm yenə haşa. Ölüm nədir ki, onun qarşısında xalqa həqiran eyliyim təzim. Cahanda yox elə bir qüvvə, baş əyim ona mən. Fəqət nə zərif, nə güclü bir vücud var yahu, ki hazıram yıxılıb xaki payına hər gün öpüm ayağını iç zilə. Kimdir o? Nədir o? Ana, bu adın qarşısında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahətdir. Əsəy külək, bağrəy bəhri bi yaman ləpələn, atıl cəhana sənə ildırım alış parla. Gürulda ey tağı səmavi, gürulda çatla, dağıl, sön ey günəş. Yağışın yağdır ey bulud, ağla, bunlar mənə əsər eylərmi? Yox, mütləqa yox. Fəqət ana, o pak bağrına bassın məni desin layla, təbəssüm oynadaraq titriyən dodağında bütün vücudum əsər, ruhum eylər pərvaz uçar səmalara o aləmi xəyalətdə, yatar ölər bədənim, nitqdən düşər bir söz, ana, ana, sənə mən rahibəm itayətdə. Sağ olun.